izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Bugün biz xəmirdən krep hazırlayacağız. Bunun için ben xəmir yoğurmuşam. Hani 3 diye ayırdım. Xəmiri açırıq. Xəmiri bir balaca yaydıqdan sonra mən daha doğrusu yaşıl soğanla doğradım, yaşıl soğanı və yaşıl soğanla ağ pendiri qatdım və ondan içərisinə tökürəm. Bu cür qatlayırıq. Birlikdə yoğururuq. Altını bir balaca unla ayırıq ki yapışmasın. Və yenidən kündə halına salıb biraz üstünü unla ayırıq və yoğururuq. Yayırıq daha doğrusu. Yeni. Xəmiri içərisinə qatdıqdan sonra içliyi yaydıq. Belə bir pizza qabı götürmüşəm və bunun içərisini bir balaca unlayırıq. Bunu götürüb içərisinə qoyuruq. Və bu cür 180 dərəcədə isidilmiş sobanı içərisinə qoyacaq. Elektrik sobasının içinə 10 dəqiqə pişmək üçün buraxacaq. Krepimiz pişdi. İstəsək üzərini yağlaya bilərik. İstəsək də bu cürə örüb yiyə bilərik. Görünmüş olsun.